Müğənni Türkan Vəlizadə uğursuz estetik əməliyyatından danışıb. Qala TV xəbər verir ki, gənc müğənni dodaq dolğusu prosedurundan narazı qalıb. Onun yeni görüntülərini sizlərə təqdim edirik. Bizim prosedurlarımız çox davam edəcək və bilirəm ki, əminəm ki, üzümdə bir çox yaxşılığa doğru dəyişikliklər olacaq və nəzərinizə çatdırmasın ki, bir neçə bundan əvvəl xoşa gəlməz işinin peşəkarı olmayan və adlarını həkim qoyan belə deyim, kosmetologlar var ki, mənim dodağımda biraz problemlər var idi və mən bugün təşəkkür edirəm. Tamamilə dodağımı belə deyim ki, əridib, heç bir şey yoxdur, öz dodaqlarıma qovuşmuşam, heç bir şey yoxdur, öz dodaqlarıma qovuşmuşam.